Azərbaycan Respublikası Tərtər rayonun 27 ildən çoxdur erməni işğalı altında qalan Talış kəndində ondan çox tikili yandırılıb. Moderator az xəbər verir ki, Xan kəndindəki separatçı nəsirlərin yaydığı məlumata görə naməlum şəxs və ya şəxslər kətdə 7 şəxsi evə, 3 inzibati binaya və dəyirmana od vurub. Qondarma separatçı cinayətkar erməni rejimi hadisə ilə bağlı cinayət işi qaldırıb. Azərbaycan ordusu ilə təmas xəttində yerləşən kətdəki gözlənilməz hadisə kriminal rejim rəhbərliyini bərk təşvişə salıb. Azərbaycan Respublikası Tərtər rayonun 27 ildən çoxdur erməni işğalı altında qalan Talış kəndində ondan çox tikili yandırılıb. Moderator az xəbər verir ki, Xan kəndindəki separatçı nəsirlərin yaydığı məlumata görə naməlum şəxs və ya şəxslər kətdə 7 şəxsi evə, 3 inzibati binaya və dəyirmana od vurub. Qondarma separatçı cinayətkar erməni rejimi hadisə ilə bağlı cinayət işi qaldırıb.